Azərbaycan müstəqilliyinin 30 illiyinə yalnız regionda deyil, ümumilikdə dünyada çəkisi və rolu artan, öz milli maraqlarını uğurla müdafiə edən güclü dövlət kimi daxil olur. Millət vəkili Cavid Osmanovun fikrincə, bu 28 may Respublika günü münasibəti ilə Prezident İlham Əliyevə göndərilən təbrik məktublarından da görünür. Amerika Birləşmiş Ştatlarının Prezidentinin Cənab İlham Əliyevə ünvanladığı məktubda açıq şəkildə qeyd olunur ki, məhz Amerika Birləşmiş Ştatları Azərbaycanın dünyanın enerji layihələrinə, qlobal enerji layihələrinə və xüsusən də Avropanın enerji təhlükəsizliyinə verdiyi enerji sahəsində töhfəni Amerika Birləşmiş Ştatları dəstəkləyir və bundan sonra da bunun daha da genişləndirilməsi istiqamətində Azərbaycanla birgə işləməyi həyata keçirə bilər. Eyni zamanda təhlükəsizlik baxımından Azərbaycan sülh məramlılarının Əfqanistanda NATO-nun tərkibində birgə əməkdaşlıq etməsi və bu baxımdan da NATO tərəfindən də Azərbaycanın bu əməkdaşlığının yüksək qiymətləndirilməsi yenə də Amerika Birləşmiş Ştatlarının prezidentinin, cənab prezidentinin ünvanladığı məktubda öz əksini tapır. O cümlədən son illərdə və xüsusən də Türkmenistanla birgə dostluq yatağının üzərindən yeni layihələrin həyata keçirilməsində də Amerika Birləşmiş Ştatları həmin maraqlıdır və dəstəkləyirlər. Digər bir qlobal layihə, bir kəmər, bir yol müştərək layihəsi üzrə də Azərbaycanla əməkdaşlıq lider ölkələrin marağındadır. Dünyanın növbəti bir fövqal dövlətlərindən birinin prezidenti, Çin Xalq Respublikasının prezidenti də Azərbaycanla nəqliyyat dəhlizləri üzərindən həyata keçirilən bütün layihələrdə və xüsusən də bir kəmər, bir yol layihəsini Azərbaycana açıq şəkildə dəstək verir və bu layihələrin gələcəkdə də daha da şaxələndirilməsi və daha geniş coğrafiyanı əhatə etməsi üçün Azərbaycanla birgə işləməkdə məhz Çin Xalq Respublikası kimi böyük nəhəng və dünyaya iqtisadi baxımdan, siyasi baxımdan təsir edəcək bir dövlətin prezidentinin məhz özünün şəxsi nəzarəti altında həyata keçirilməsinin vurğulaması bu elə cənab prezidentimizə olan birbaşa böyük dövlətlərin liderlərinin böyük hörmətinin təzahürü kimi qiymətləndirilir.